Rusiyanın hava hücumundan müdafiə qüvvələri, Qərb hərbi texnikasının böyük partiyası ilə yüklənmiş Ukrayna hərbi nəqliyyat təyyarəsini vurub. Bu haqda Rusiya Müdafiə Nazirliyi rəsmi nümayəndəsi general-mayor Igor Konoshenkov bildirib. Onun sözlərinə görə, Rusiyanın Odessa vilayətindəki hava hücumundan müdafiə sistemləri Ukraynaya məxsus hərbi nəqliyyat təyyarəsini havada vurub. O qeyd edib ki, təyyarənin göyərtəsində Qərb ölkələrinin Ukraynaya tədarük etdiyi silahların böyük bir hissəsi olub. Rusiya Müdafiə Nazirliyinin sözcüsü əlavə edib ki, Lazovaya və Vasiliya yaşayış məntəqələri üzərində iki Ukrayna pilotsuz uçuş aparatı da vurulub.